Yüksək konsentrantlı burun damcıları görməni zədəliyir. Bu barədə Rusiyanın tibb elmlər doktoru Vladimir Zaytsev sosial şəbəkə hesabında danışıb. Həkim deyib ki, burnunuz tutulduğunda bu damcılar tez bir zamanda nəfəs almağınızı bərpa edir. Amma heç düşünmüşsünüzmü, nəyin bahasına? Zaytsev izah edib ki, əvvəla bu damcılar asıllıq yaradır. Zamanla onlarsız nəfəs ala bilmirsiniz. Savadlı qulaq, burun, boğaz həkimləri burun damcısına ehtiyac yarananda, hətta böyüklər də uşaqlar üçün nəzərdə tutulan preparatların ən az zəifini 0,5%-lik məhlulu yazır. Çünki yüksək konsentratlı burun damcıları selikli qışanı ciddi şəkildə zədəliyir. Ani sıxılmadan qan damarlarının spazmı meydana gəlir. Gözlər etmoid labirintinə yaxın yerləşdiyi üçün zədələnmiş hüceyrələr görmədə də problem yaradır. Tibb elmləri doktora sağlamlığın təhlükəsizliyi üçün bu məqama qarşı xüsusilə uşaqlarda çox diqqətli olmağa səsləyib.